Hər vaxtınız xeyir. Vaşinqtonda Amerika Səsinin televiziya studiyasında Vüqar Bəhmənzadədir. Bugünün əsas xəbərləri. İsrail qüvvələri tərəfindən öldürülən Fələstinli nümayəndələrin dəfn mərasiminə minlərlə insan toplaşıb. Federal hakim Paul Manaforta qarşı ünvanlanan ittihamları qüvvədə saxlayıb. Nigeriyada Boko Haram qrupuna qarşı döyüşən qüvvələrə hücum olub. İsrail qüvvələri tərəfindən öldürülən Fələstinli nümayəndələrin dəfn mərasiminə minlərlə insan toplaşıb. Onlar 60-dan çox adamın qətli və 2700 nəfərin xəsarət almasının qisasına çağırıb. Qəzzanın İsraillə sərhədi və Yordan çayının qərb sahilində baş qaldıran aksiyalar zamanı Fələstinlilər İsrail əskərlərini daşa basıb və təkərlər yandırıb. Lakin nümayəndələrin sayı dəfn mərasimi və ABŞ səfirliyinin Tel Əvivdən Qüdsə köçürülməsinə qarşı etirazçılarından daha az olub. Dünənki qarşıdurma zamanı 2 fələstinli öldürülüb. İsrailin baş naziri Benyamin Netanyahu ölkəsinin sərhədlərinin müdafiəsinə bəraət qazandırıb. Lakin İsrailin əməlləri beynəlxalq qınağa səbəb olub. Birləşmiş Ştatlar isə zorakılığa görə Həmas liderlərini günahlandıraraq BMT-nin Təhlükəsizlik Şurasının qətillərlə bağlı istintaq tələbinin qarşısını alıb. Fələstin prezidenti Mahmud Abbas İsrailin hücumlarını kütləvi qırğın adlandırıb. ABŞ federal hakimi prezident Donald Trumpın seçki kampaniyasının sabiq rəhbəri Paul Manaforta qarşı ittihamları qüvvədə saxlayıb. Manafortun hüquq komandası ona qarşı irəli sürülən ittihamlar arasında pul yuyulması və digər ittihamları çıxarmağa çalışır. Hüquqşünaslar bunun üçün xüsusi təhqiqatçı Robert Müllerin Manafortun işində səlahiyyətini aşdığını iddia edirlər. Müller tədqiqatında Trumpın seçki kampaniyası ilə Rusiyanın ABŞ seçkilərinə müdaxiləsi arasında əlaqələrin olub-olmadığını araşdırır. Hakim Amy Berman Jackson xüsusi tədqiqatçı Müllerin Manafortun keçmişdə Ukraynanın Rusiyaya meyilli hökumətə çalışdığı üçün ittihamların məntiqi və müvafiq olduğu qərarını verib. Manaforta qarşı ünvanlanan ittihamlar arasında bank saxtakarlığı, vergidən yayınma və Ukraynada lobbisi fəaliyyəti ilə bağlı digər ittihamlar da daxildir. Senatın Kəşfiyyat Komitəsinin çərşənbə günü Cina Haspelin Mərkəzi Kəşfiyyat Agentliyinin direktor vəzifəsinə namizədliyinin təsdiq edilməsi üçün səs verəcəyi gözlənilir. Daha sonra isə onun namizədliyi çox güman ki, gələn həftə bütün senatın təsdiqinə çıxarılacaq. Respublikaçılar senatda kiçik üstünlüyə malikdirlər. Lakin demokratların 5 nümayəndəsi artıq Haspelin CIA direktor vəzifəsinə namizədliyin lehinə səs verəcəyini bildirib. Haspelin dəstək qazanmasının səbəbinin bazar ertəsi Kəşfiyyat Komitəsinin aparıcı demokrat senatoru Mark Ornera yazdığı məktub olduğu güman edilir. O, məktubunda 11 sentyabr 2001-ci ildə Birləşmiş Ştatlara qarşı həyata keçirilən terror hücumundan sonra sərt dindirmə proqramına rəhbəri etməməli olduğunu bildirib. Haspel söz verib ki, təsdiq edildiyi halda proqramı yenidən başlatmayacaq. Nigeriya rəsmilərinin verdiyi məlumata görə Boko Haram cihadçılarına qarşı mübarizə aparan qüvvələrə edilən intiharçı hücumun nəticəsində 5 nəfər ölüb. Məlumata görə hadisə çərşənbə axşamı Maiduguri bölgəsi paytaxtı Borno şəhərində yerləşən və polislər tərəfindən nəzarət edilən keçid məntəqəsində baş verib. Bomba hücumu nəticəsində daha 6 nəfər ağır yaralanıb. Hücumun məsuliyyətini heç bir təşkilat öz üzərinə götürməyib. Hadisə Adamava bölgəsi qonşuluğunda yerləşən Mubi şəhərinin məscid və bazarını hədəf alan və 86 nəfərin ölümü ilə nəticələnən intiharcı hücumundan 2 həftə sonraya təsadüf edib. Bu gün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerika Səsinin televiziya studiyasından mən Vüqar Bəhmənzadə sizinlə sağollaşıram. Sabah eyni vaxtda, eyni ünvanda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.